Salam əziz izləyicilər, xoş gəltdiyər birinizə. Mən Ağabəyli Səməd din. Bu gün sizə saat məsələlərinə aid, Mig 2024 imtahanında düşmüş sual tiplərini izah edəm. Diqqətli olun ki, bu tipli suallar qarşınıza yenidən çıxdıqda rahatlıqla həlli qaydasını biləsiniz və rahatlıqla siz də bu suallara cavab tapa biləsiniz. Əvvəlcə dərslərimiz haqqında məlumat verək. Əgər siz bizim dərs qruplarımıza qoşulmaq istəyirsinizsə, 055 527 2599 WhatsApp nömrəmizə yaza bilərsiniz. Və ya həm Miq Face, və ya da Ağabeyli Samədinin Instagram hesabımızı da keçid eləyərək bizim yüksək nəticələrimizdən orada tanış ola bilərsiniz. Həmçinin ödənişsiz qruplarımızdan yararlanmaq istəyirsinizsə, 055 527 2599 WhatsApp nömrəmizə yaza bilərsiniz. Başlayaq ilk sualımızdan. Bu gün bir sual tipini öyrənəcəyik və saat məsələlərinin imtahana düşmüş sual tipidir. Sonda sizə də bir tapşırıq verəcəm. Mövzunu öyrənib-öyrənmədiyinizi, yəni sual tipini öyrənib-öyrənmədiyinizi həmin suala cavab yazmaqla öyrənmiş olacaqsınız. Təbii ki, videomuzu bəyənirik, kanalımıza abunə olub bildirişlərimizi açmağı da unutmuruq. Bakı vaxtı ilə saat 12:00-da Uçşaqaxan qalxan təyyarə 4 saat sonra İstanbula eniş edir. 2 saat İstanbulda gözlədi. Sonra 5 saat İstanbul-London reysi ilə uçuş etdi. London vaxtı ilə təyyarə saat neçədə eliş edir? Bu məsələni həll edərkən hansısa bir şəhəri tutun beyninizdə və həmin şəhərə görə əvvəlcə saatı təyin eləyin. Sonra şəhərlər arasındakı fərqi nəzərə alıb sualın cavabını tapa bilərsiniz. Nə deməy idi bu? Gəlin izah edək. Məsələn, bizim təyyarə Bakıdan yola düşür, düzdür? Bakıdan yola düşürsə, mən də hər şeyi Bakı vaxtı ilə hesablayacağam. Hər şey Bakı vaxtında. Saat neçədə Bakıdan çıxıb 12:00-da Bakıdan yola düşür. Sonra 4 saatla İstanbul üçün. Üstə gəl 4 saat. Saat oldu neçə? 16:00. Yəni bu təyyarə İstanbula çatanda Bakı vaxtı ilə saat neçə idi? 16 idi. Mən hər şeyi Bakıdan hesablayıram. Sonra 2 saatda İstanbulda gözləyir. Bunun da üzərinə 2 gəlirəm. Yəni Bakı vaxtıyla saat 18:00-da mən artıq İstanbulda gözləmə vaxtımı bitirirəm İstanbulda. 5 saatda İstanbul-London reisinə uçuram. Yəni 18:00 Bakı vaxtıyla 18 idi. 5 saatda mən uçuram İstanbuldan Londona. Bakıda saat 23:00 olanda, bir daha vurğulayıram, Bakıda saat 23:00 olanda bizim təyyarəmiz Londona eniş edir. Əla. İndi məndən soruşur ki, London vaxtı ilə təyyarə saat neçədə eniş eddi? Mənim bu cavabım Bakı vaxtı ilədir. Yəni Bakı vaxtı ilə soruşsaydı deyərdim ki, Bakıda saat 11 olanda, yəni 23:00 olanda bizim təyyarə Londona eniş edir. Bəs Londonda saat neçədir? Baxın Londonda saat 10 olanda Bakıda saat 13 olur. Görə bilirsiz, Londonda 10 olanda Bakıda 13 olur. Deməli Bakıdan 3 çıxmalıyam ki, London saatını tapa bilim. Çünki Bakı ilə London arasında 3 saat fərq var məsələyə əsasən. Yəni Bakı saatından 3 saat çıxanda London saatı verəcək. Əla. Bu son cümlə bizə bunda kömək elədi. Mən də Bakıda 23 olanda Londonda saat 20:00 olacaq. Çünki aralarında məsələyə əsasən neçə saat fərq var? 3 saat fərq var və Bakıdan 3 çıxanda London alınırsa, mən də 23:00-dan 3-ü çıxdım. Londonda saatın 20:00 olduğunu tapmış oldum. Doğru cavabımız nə oldu? B variantı olmuş oldu. Deməli nə indi, müəllim? Hər şeyi Bakı saatının üzərinə gəldik, gəldik, gəldik. İstanbula da baxmadıq, Londona baxmadıq. Ən axırda Bakı saatından sualın cavabını almış oldum, amma mənə Bakı saati yox, London saati lazımdırsa, aradakı fərqdən istifadə edib London saatını tapmış oldum. Gəlin bir də yazaq bu sualdan, təbii ki, ilk sualdan hər şeyi anlamaq mümkün olmur bəzən. Bir sualda yasaq və digər müdabbilərimiz, yəni hər kəs bazası zəif olanda, güclü olanda hər bir öyrənmiş olsun və onu başa düşün ki, nə qədər bazan zəif olur olsun, ay mən 15 illik kitab üz açmıram, ay mənim riyaziyyatla ulduzum barışmır. İnanın ki, bu çətinliyin ötəsindən gəlmək öz əlinizdədir. Yəni uğur qazananlar nə sizdən artıqdir, nə rəksidir. Sadəcə çalışmaq lazımdır və təbii ki vaxtı vaxtında dərslərə vaxt ayırmaq lazımdır. Yəni imtahana 1 ay qalmış, bəzi son mey müdavim yazır ki, müəllim mən çatdıraram 1 ayı. -mı. Yox, amma imtahana vaxt qaldıqca, yəni uzun müddət qalıbsa 5 ay, 3 ay, 10 ay, sən əgər çalışacaqsansansa, bəli çatdıra bilərsən. Təbii ki, 1 ay qoşulub da nəticə əldə edənlər var, amma o sizin çalışqanlığınızdan asılıdır. Yəni nə qədər uzun müddət çalışsanız, o qədər sizin üçün daha faydalıdır və şansınız daha da artır. Getdik. Bakı vaxtilə saat 10-da uçuşa qalxan təyyarə Deməli Bakı vaxtı ilə saat 10-da təyyarəmiz uçuşa qalxır. 3 saat Ankara-ya eniş edir, üstəgəl 3 saat. Elə đi 13:00. 1 saat Ankarada gözləyir, üstəgəl 1 saat. Elə đi 14:00 və 6 saatda Ankara-Paris reysi ilə uçuşa getdirir. Deməli 14-də oradan çıxır, Bakı vaxtı ilə 14-də çıxır və 6 saatda bu reyslə Bakı vaxtı ilə 20:00-da bu təyyarə Parisə eniş edir. İndi bizdən soruşur ki, Parisdə vaxt ilə, Parisin vaxt ilə təyyarə saat neçədə eniş edir? Bakıda saat 20-də biz eniş eləyəcəyik Parisə. Bəs Parisdə saat neçə olacaq? İndi əlavə qəmi verir, verir ki, Parisdə saat 8-də Bakıda saat neçə olur? 11 olur. Deməli, Bakıdan 2 çıxmalıyam ki, Parisin saatını ala biləm. Mən də baxıram ki, Bakıda 2000 idi. Deməli Parisdə 2 də çıxacam, olacaq 1800-a bərabər. Qutardı getdi. Çətin bir şey yoxdur. Doğru cavabınız olur 1800-a bərabər. Növbəti sualımıza keçək. Siz videonu indi saxlayın bu 3-cü sualda. Özünüz bir cavab yazın, bir həll edin. Sonra keçin videonun rəy bölməsinə. Doğru cavabınızı qeyd eləyin. Sonra videonu davam edin. Baxın, görün düz almışsınız yoxsa yox. Yazdıq 3-cü sualımızın Bakı vaxtı ilə 8-də uçuşa qalxır. Yazdım bura. Bakıda saat 8-də uçuşa qalxır. 2 saat sonra İstanbula eniş edir. Üstəgəl 2 saat sonra, yəni 10:00-da İstanbula eniş edir. 3 saatda İstanbulda gözləyir. 10:00-un üzərinə 3 saatda gəlirəm. 13:00 eləyir. Bakı vaxtı ilə 13 eləyir. Və 5 saatda İstanbul-Moskva reys uçur. Üstəgəl 5 saat. Nə oldu? 18:00 oldu. Deməli Bakıda 18 olanda biz Moskvaya eniş edirik. İndi görək əlaqə necədir Moskva saatına. Moskvada 12 olanda Bakıda 13 olur. Bakıda 13:00 olur. Mən də Bakıdan 1 çıxaram Moskvanın cavabını alaram. Yəni Bakıdan 1 saat geridədir Moskva. Ona görə Bakıda 18 olanda Moskvada 1 saat geri göstərəcək. Yəni 17 fasır fasır olmuş olacaq. Doğru cavabımız olur C variantına bərabər. Bəli, imtahandakı suallar hamısı çətin olmur. Özünüz görürsüz ki, bir imtahanda rahat sual tiklərdə qarşınıza çıxa bilər. 4-cü sualımız. Gəlin baxaq. Bakı vaxtı ilə 13:00-a qalxan təyyarə 2 saat sonra İzmirə eniş etdi. Baxın, Bakı vaxtı ilə 13:00-da nə idi? Uçuşa qalxdı təyyarə. 2 saat sonra İzmir'e inişi var. Üstə gəl 2 saat sonra İzmir'e inişi var. Yəni 15.00-da. Əla. Sonradan içə 1 saat da İzmir'də gözlədi. Üstə gəl 1 saat da İzmir'də gözləyir. Olur 16.00. Bu da əla. Və 12 saatdan sonra İzmir New York reysi ilə uçuş edir. Aha. 16.00-ün üzərinə 12 saat da gəlirəm. Şərti yazıram 2800. Bilirəm, elektron saatda 28 olmur, amma səbirli olum, tələsmə hələ. Və sonra bizə deyir ki, Nyu Yorkda saat 10 olanda Nyu York. Aha. Nyu Yorkda 1000 olanda Bakıda 18 olur. Bakıda 1800 olur. Və mənə göstərir ki, Bakıdan 8 çıxmaq lazımdır ki, Nyu Yorkun saatını tapa bilib. Bakıdan 8 çıxmaq lazımdır. İndi Bakı vaxtıyla saat 28 olsa, özüm bunu normal saata çevirmədim ki, onsuz da çıxacağımı gördüm. Bakıda 28 olanda 8 də çıxmalıyam ki, Nyu Yorkdakı saatın 20:00 olduğunu tapa bilim. Deməli, Nyu York saatilə saat neçədə? 20:00-da bizim təyyarəmiz ora eniş etmiş. Olar. 5-ci sualımız 5-ci sualı sizə tapşırıq olaraq verəsəm, xahişim odur ki, sualı diqqətlə oxuyun və videonun altına rəy bölməsinə tapşırıq 1 yazaraq sualın cavabını və izahını da yazın. Sual belədir: London vaxtı ilə 13-də qalxan təyyarə 5 saatda Dubaya eniş etdi, 1 saat Dubayda gözlədi, 5 saat sonra Dubay-Bakı reysi ilə uçuş etdi. Bakı vaxtı ilə təyyarə saat neçədə eniş etdi? Bakıda onun olanda, Londonda 14:00 olmuş olur. Bu sualın cavabını rəy bölməsində qeyd eləyin. Bilirəm ki, ejdahalarımız doğru cavabı yazacaqlar. Videomuzu xahişimiz odur ki, bəyənin, paylaşın bu videomuzu. Hər kəs açıq videodur və bizim ödənişli və yax da ödənişsiz dərslərimizdə yararlanmaq istəyirsinizsə 055 527 2599 WhatsApp nömrəsinə yaza bilərsiniz və e, Telegram kanalımız var ə e, fes riyaziyyat A nöqtəsi Əhməd din yazara Telegramda ödənişsiz hər gün sınaqlardan yararlana bilərsiniz. Həmçinin əgər yüksək nəticələrimizi görmək istəyirsinizsə və ya Instagramda da maraqlı videolarımızı, dərs videolarımızı, izahlarımızı görmək istəyirsinizsə, Miq fes, fes academy və Ağabəyli Əhməd din Instagram hesabımıza keçid eləyərək siz də bizim e, materiallardan yararlana bilərsiniz. Növbəti videonun hansı qəbul sualları üzərində olmasını istəyirsinizsə, videonun rəy bölməsinə qeyd edin, videomuzu bəyənin, paylaşım verin və kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun, növbəti dərslərdə görüşərik.